Sıraviyyat şirkətlərinə bilir. Mənim sözüm odur ki, 7 aydır, 8 aydır biz qoçacı qanlar bahasını almışıq. Gül kimi də qoruyurduq, evvələ hücum oldu, onun qarşısını kişi kimi də alırdıq. Nəyə görə biz ona bir güllə atmamış çıxmışıq? Çünki aşağıdan deyirlər, yaxşı biz gəlmişik, Kəlbəcərdə hani adam? İndi deyirlər gülləliyirik. Vətən xaini, demək biz vətən xaini deyirlər. Biz əmrlə çıxmışıq. Biz Siviyazla xəbər bilək ki, çıxın postu tərk edin, çıxın oradan. Bizə Siviyazla xəbər bilək ki, postu tərk edin, çıxın oradan. Yaxşı, indi biz burada vətən xainiyik. Vətən xainiyizə qoy güllələsinlər burada. Eyb yoxdur, bizim ürəyimiz təmizdir. Qoy elə burada ölə. 7 aydır Anastasın xəbəri yoxdur. Mən bari 5 aydır gedib gəlmişim. Sultan Abbiniyat, Yardımlı rayonu. 711-ci batalyonun 1-ci rotası. Biz əməlli başlı döyüşmüşük ki, 7 ay qorumuşuq vətənimizi necə